Dünən qərb bölgəsində qeyri-sabit hava fəsadlar yaradıb, belə ki, fırtına nəticəsində çox sayda ağaclar aşıb, dam örtükləri dağılıb. Külək yaşı 100-dən çox olan iri gövdəli ağacları da kökündən çıxararaq aşırıb. Avtomobil yollarına aşan ağaclar və düşən dam örtükləri bir müddət tıxaca səbəb olub. Həmçinin elektrik xətləri sıradan çıxıb. Gəncə, Samux, Şəmkir, Tovuz, eləcə də Qazaxda iri gövdəli ağaclar küləyə tab gətirməyərək aşıb. Yollarda avtomobillərin hərəkəti məhdudlaşıb. İlkin hesablamalara görə, külək təkcə Gəncədə 50-dən artıq iri gövdəli ağacı aşırıb, 5 avtomobilə ziyan vurub, 1 obyektin və 3 evin dam örtüyünü dağıdıb. Şəhərin bəzi ərazilərində elektrik enerjisinin verilməsində fasilə yaranıb. Şəhər Fövqəladə Hallar Komissiyası gücləndirilmiş iş rejimində çalışır. Bir anlıq o öyün kirişasını götdü, bir də navesi qonşunun həyətinə də görürsünüz, götdü, turladı düz kirişanı, o pus götürüb və öyü də götürüb, navesi də götürüb. İndi qonşunun həyətinə çıxdı, indi bilinmir, indi görəsən nə olurdu o. Güclü külək Goranboyda da fəsadsız ötüşməyib. Təbiət hadisəsinin 5 mərtəbəli binanın dam örtüyünü yerə atması nəticəsində rayon sakininin avtomobilinə ziyan dəyib. Hadisə zamanı xəsarət alan olmasa da, bəzi bina sakinlərinin pəncərələri də yararsız hala düşüb. İri gövdəli çınar ağacı Goranboyda kökündən qoparaq yola açdığından küçədə hərəkət də bir müddət çətinləşib. Küləyin aşırdığı ağac rayon sakininə məxsus minik maşının üzərinə düşərək onu da yararsız hala salıb. Təbiət hadisəsi zamanı rayonun Qızıl Hacılı qəsəbəsi, Boluslu kəndlərində də iri gövdəli ağaclar aşıb. Rayonun bir neçə yaşayış məntəqəsində elektrik enerjisinin verilişi dayandırılıb. Fəsadların aradan qaldırılması üçün aidiyyatı qurumlar hərəkətə keçib. Yolda hərəkətdə olan avtomobil və piyadaların üzərinə ağac parçaları düşüb. Qeyri-sabit hava səbəbindən Göygöl, Ağstafa və Mingəçevirdə xəsarət alanlar da var. Mingəçevir sakini 21 yaşlı Rəvən Qasımzadə isə həyatını itirib. Bugün və sabah güclü küləkli hava ilə bağlı Milli Hidrometeorologiya Xidməti tərəfindən sarı, narıncı və qırmızı hava xəbərdarlığı edilib. Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək insanları müvafiq təhlükəsizlik qaydalarına riayət etməyə çağırıb. İlk növbədə uşaqları küləkli havada nəzarətsiz buraxmayın. Nəqliyyat vasitələrini iri gövdəli ağacların altında saxlamayın. Yüngül konstruksiyalı və müvəqqəti tikililərdən, bina və reklam lövhələrindən uzaq durun. Elektrik dirəyi və naqillərinin hündür ağacların altında dayanmayın. Güclü külək hətta sağlam iri gövdəli ağacların aşmasına, budaqların sınmasına səbəb ola bilər. Güclü küləklə müşayiət olunan hava şəraitinin fəsadlarından qorunmaq üçün ehtiyatlı olub, qabaqlayıcı təhlükəsizlik tədbirlərinə əməl etmək olduqca vacibdir və vətəndaşlarımızı bir daha maksimum dərəcədə diqqətli olmağa çağırırıq. Qazax Gəncə, Quba Qusar, Daşkəsən Gədəbəy, Mərkəzi Aran, Balakən Şəki, Dağlıq Şirvan, Lənkəran Astara, Qarabağ və Şərqi Zəngəzur bölgəsində qeyri-sabit havanın iyunun 23-ü gündüzədə davam edəcəyi, fasilələrlə leysan xarakterli yağış yağacağı, şimşək çaxacağı gözlənilir, yağıntıların intensiv olacağı, dolu düşəcəyi ehtimalı var.